güç, sürat, mübarize, ezimkarlık ve zefer. Dünyanın en güçlü pedal ustaları yeniden Azad Şuşa'da bir araya gelecek. 7-11 iyun tarihlerinde paytaxt Bakıdan start götürmekle Azerbaycan'ın müxtəlif regionlarında devam edecek 5 mərhələli Əziz Şuşa beynəlxalq velosiped yarışı. Dünyanın diqqəti yenidən Azərbaycana yönələcək. Velosipedçilər sonuncu finiş xəttini Azərbaycanın mədəniyyət beşiği Şuşada keçəcəklər. Əziz Şuşa, zəfər yolu ilə zəfərə doğru.